Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyənib paylaşmağı unutmayın. Azərbaycan hərbçiləri ölkəmizin suveren ərazilərində xidməti vəzifələrini yerinə yetirirlər. Bunu Azərbaycan Xarici İşlər Nazirliyinin Mətbuat Xidməti İdarəsinin rəisi Leyla Abdullayeva baş nazir Nikol Paşinyanın Ermənistan Təhlükəsizlik Şurasının iclasında səsləndirdiyi fikirləri şərh edərkən deyib. İlk növbədə qeyd etmək istərdik ki, son zamanlar Ermənistan tərəfindən həyata keçirilən təxribatlara cavab olaraq Azərbaycan tərəfindən müvafiq tədbirlər görülür. Belə ki, ötən həftə noyabrın 9-u Ermənistan silahlı qüvvələrinin 60-a yaxın şəxsi heyətinin Laçın rayonunun Qaragöl istiqamətində Azərbaycan ordusunun mövqelərini aparan yol üzərində cəmləşməsi, 13 noyabrda Ermənistan silahlı qüvvələrinin Kəlbəcər rayonundakı Azərbaycan ordusunun mövqelərini atəşə tutması, habelə 14 noyabrda Ermənistan silahlı qüvvələrinin iki dövlətin sərhədinin Laçın rayonu istiqamətində cəmlənərək növbəti təxribata hazırlığına cavab olaraq Azərbaycan tərəfindən müvafiq tədbirlər həyata keçirilib. Vurğuluyuruq ki, Azərbaycan hərbçiləri ölkəmizin suveren ərazilərində xidməti vəzifələrini yerinə yetirirlər. Həmçinin xatırladırıq ki, mövcud gərginliyə görə başlıca məsuliyyət bilavasitə Ermənistanın hərbi siyasi rəhbərliyinin üzərinə düşür, deyə Leyla Abdullayeva bildirir. Azərbaycan Ermənistanla sərhəddə yeni postlar qurub. Postlardan biri Qubadlı rayonunun Eyvazlı kəndində yerləşir. Eyni zamanda Zəngilan rayonunun Qazancı kəndində də yeni postlar yaradılıb. Qeyd edək ki, Dövlət Sərhəd Xidməti Qubadlı və Zəngilan rayonlarına mediatur təşkil edib. Mediatur çərçivəsində jurnalistlər həmin postlara baş çəkəcəklər. Bugün Bakı Ağır Cinayətlər Məhkəməsində Bakı Slavyan Universitetinin əlavə və qiyabi təhsil şöbəsinin sabiq müdiri Dürdanə Əliyevanın cinayət işi üzrə məhkəmə prosesi davam etdirilib. Hakim Əli Məmmədovun sədrliyi ilə keçirilən iclasda şahid qismində İradə Quliyeva ifadə verib. O bildirib ki, Türkmenistanda doğulub və Rusiya vətəndaşıdır. Onun sözlərinə görə, universitetdə əlavə təhsil almaq üçün təqsirləndirilən şəxsə 6800 manat pul ödəyib. Həmin vaxt 2-ci Qarabağ müharibəsi gedirdi. Dürdanə Əliyeva mənə dedi ki, təhsil haqqını ödəmə termini vasitəsilə onun hesabını ödəyim. Pulu ödəyən də hesab nömrəsində Dürdanə Əliyevanın adı yazılmışdı. O bilirdi ki, ölkədə müharibə şəraiti olduğu üçün insanlara kömək edirik. Universitetə gəlmədən pulu rahat şəkildə ödədim. Sonradan mənə universitetdən zəng edildi ki, ödədiyin pul kassaya köçməyib və orada borc var. Şahid ifadəsinə münasibət göstərən Əliyeva həmin məbləğin onun hesabına ödənildiyini təsdiqləyib. O bildirib ki, Quliyevadan aldığı pulu həmin vaxt universitetin rektoru vəzifəsində çalışmış Nurlana Əliyevaya verib. Məhkəmədə ifadə verən digər şahid də universitetdə təhsil almaq üçün Dürdanə Əliyevaya 1000 manat pul verdiyini deyib. O, məhkəmədən dəymiş ziyanın ödənilməsini xahiş edib. Proses noyabrın 22-sində davam etdiriləcək. Qeyd edək ki, Baş Prokuror yanında Korrupsiyaya qarşı mübarizə baş idarəsində Bakı Slavyan Universitetinin əlavə və qiyabi təhsil şöbəsinin müdiri Dosent Dürdanə Əliyeva barəsində araşdırma aparılıb. Ermənistan Silahlı Qüvvələrinin bölmələri noyabrın 15-i gecə saatlarından başlayaraq Basarkeçər rayonunun Yuxarı Şorca yaşayış məntəqəsində yerləşən mövqelərindən Kəlbəcər rayonunun Zəyli və Yerlicə yaşayış məntəqələrində yerləşən Azərbaycan ordusunun mövqelərini atəşə tutub. Bu barədə Müdafiə Nazirliyindən məlumat verilib. Mövqelərimiz heç bir səbəb olmadan snayper tüfəngi və qumbaratan da daxil olmaqla müxtəlif çaplı atıcı silahlardan istifadə edən qarşı tərəfin intensiv atəşinə məruz qalıb. Bundan əlavə bu istiqamətdə infrastrukturun bərpası məqsədi ilə yol işləri aparan traktorumuz və bölmələrimizə təminat daşıyan 2 ədəd KAMAZ markalı avtomobil də noyabrın 15-i səhər saatlarında Ermənistan hərbi bölmələri tərəfindən atəşə tutulub. Texnikaya zərər dəysə də şəxsi heyət arasında xəsarət alan olmayıb. Ermənistan silahlı qüvvələrinin təxribatlarının, həmçinin döyüş mövqelərində aparılan mühəndis işlərinin qarşısını almaq məqsədi ilə bu istiqamətdə yerləşən bölmələrimiz tərəfindən plana uyğun adekvat tədbirlər görülür. Əməliyyat şəraiti bölmələrimizin nəzarəti altındadır. Bir daha bildiririk ki, dövlət sərhəddində yaradılan istənilən qarşıdurmanın nəticələrinə görə bütün məsuliyyət Ermənistanın hərbi siyasi rəhbərliyinin üzərinə düşəcək deyə Müdafiə Nazirliyindən bildirilib.
Azərbaycanın Serbiya, Montenegro, Bosniya və Hersegovina'dakı sabiq fövqəladə və səlahiyyətli səfir olmuş Eldar Həsənovun cinayət işi üzrə növbəti məhkəmə iclası keçirilib. Bakı Ağır Cinayətlər Məhkəməsinin hakimi Əfqan Hacıyevin sədrliyi ilə keçirilən prosesdə vəkillər cinayət işinin materialları ilə bağlı bir neçə vəsadət qaldırıblar. Məhkəmə yerində müşavirədən sonra təqdim olunan vəsadətləri hazırki mərhələdə baxılmamış saxlanıldığını elan edib. Daha sonra iclasda cinayət işi üzrə məhkəmə sənədinin tədqiqi mərhələsinə başlanılıb. Proses noyabrın 19-da davam etdiriləcək. Azərbaycan ordusunun daha bir bölüyü kurs və təlim keçmək üçün Türkiyəyə göndərilib. Bu barədə Türkiyənin Milli Müdafiə Nazirliyi məlumat yayıb. Azərbaycan hərbçiləri Türkiyə Silahlı Qüvvələrinin istehkam qabiliyyətinin inkişaf etdirilməsi məqsədi ilə keçirdiyi təlimə qatılıblar. Təlim Türkiyə ordusunun 2-ci mühəndislik korpusu və 18-ci mexanikləşdirilmiş piyada briqadası tərəfindən keçirilib. Təlimlər Çanakkale əyalətinin Kavakköy və Gelibolu rayonlarında icra edilib. Son həftələrdə biz Rusiya qüvvələrinin Ukrayna sərhəddində geniş miqyasda və bugünə qədər görünməmiş sayda cəmləşməsinin şahidi olduq. Bu sözləri NATO-nun baş katibi Jens Stoltenberg Rusiyanın Ukrayna sərhəddindəki fəaliyyəti ilə bağlı açıqlaması zamanı deyib. Biz daha əvvəl Rusiyanın Ukraynaya qarşı aqressiv yanaşmasını, hərbi qüvvələrdən istifadə niyyətini və təcrübəsini görmüşük. Rusiyanı bu qüvvələri hansı məqsədlə toplaması barədə şəffaf olmağa, eskalasiya yaratmamağa və gərginliyi azaltmağa çağırırıq. Öncə də qeyd etdiyim kimi daha əvvəl Rusiyanın Ukraynaya qarşı aqressiv fəaliyyətini görmüşük. Bu təkcə sərhəddə deyil, Ukraynanın daxilində, Krımda və Donbasda baş verib. Ona görə də Rusiyanın potensial aqressiv fəaliyyəti ilə bağlı diqqətli olmalıyıq, deyə Stoltenberg vurğulayıb. Gürcüstanın müxalif Vahid Milli Hərəkat Partiyasının liderləri və tərəfdarları Tbilisi'də etiraz yürüşü keçirib. Yürüşçülər türmə xəstəxanasında olan keçmiş prezident Mikhail Saakashvili'nin çoxfunksiyalı mülki klinikaya köçürülməsi, növbədən kənar parlament seçkilərinin təyin olunmasını və hökumətin istifasını tələb ediblər. Gürcüstanın Daxili İşlər Nazirliyi avtomobil yollarının bağlanmasının yol verilməzliyi barədə təşkilatçılara öncədən xəbərdarlıq edib. Bildirilib ki, aksiya iştirakçılarına nəqliyyatın hərəkətinə qəsdən mane olmaq qadağan olunub. İhtiyac yaranacağı təqdirdə ictimai asayişin təmin olunması üçün proporsional güc və xüsusi vasitələrdən istifadə ediləcəyi qeyd olunub. Aksiyada yürüşçülər Mişaya azadlıq şüarı səsləndirib. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata əsasən, noyabrın 16-sında Bakıda və Abşeron yarımadasında havanın arabir yağıntılı olacağı gözlənilir. Güclü şimal-qərb küləyi əsəcək. Havanın temperaturu gecə 7 dərəcəyə dək isti, gündüz 7-9 dərəcə isti olacaq. Bakıda gecə 7 dərəcəyə dək isti, gündüz 7-9 dərəcə isti gözlənilir. Atmosfer təzyiqi 761 mm civə sütununla 775 mm civə sütununa yüksələcək. Nisbi rütubət 70-80% olacaq. Azərbaycanın rayonlarında noyabrın 16-sında hava şəraitinin arabir yağıntılı olacağı gözlənilir. Bəzi yerlərdə intensivləşəcəyi, dağlıq ərazilərdə qar yağacağı ehtimalı var. Gecə və səhər duman olacaq. Qərb küləyi ayrı-ayrı yerlərdə arabir güclənəcək. Havanın temperaturu gecə 3-6, gündüz 8-13 dərəcə isti, dağlarda gecə 3 dərəcəyə dək şaxtadan 2 dərəcəyə dək isti, gündüz 4-8 dərəcə isti olacaq. Xidmətdən bildirilib ki, havanın temperaturu ötən günlərlə müqayisədə 4-7 dərəcə aşağı inəcək. Tibbi meteoroloji proqnozu əsasən sabah Abşeron yarımadasında güclü xəzri küləyi fonunda temperatur xeyli aşağı inəcəyi gözlənilir ki, bu da əksər əhali üçün əlverişsizdir. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.